Gül de geldi suyun içinde. Ne yakışı, ne yakışı. Bugün nəvələrimə öy dönəri pişiririk peçin içində. Məktəbdən gələnlər uşaqlara. Demək istəyirsən, al. Geçen dönerlerimiz oldu işte. Burada sos da. Çay qaşığı maya tökürük.
tuz tökürük. Kazma. Necati. Eller göz hava. Köşe tutmuş. Thank you.
yığılıq suna belə. Buradan, buradan sulayırıq. Das mit Wort geben. Look.
Çok sağ ol bala. Nuş. Çok güzel, çok güzel. Tamam, bunu payla. Çok sağ ol baba. Jala kartof kim yiyor? Ben. Ay maşallah. Tamam. Düş olsun. Uşaqların ən sevimli yeməyi də. Hamının. Böyüklər də elər. Döner sıxışdı. Atılar bir tane ayran verdi. Lale bir sənədə süsü. Uşaqlar, xoşda gəldi. Nətərdir? Nuş olsun, nuş olsun balalarıma. Sağ ol. Şəhər qazanıb gətirən Allah canını sağ eləsin. Sizin də Allah canınızı sağ eləsin. Yiyənlərə Allah nuş eləsin. Amin. Çəkən də əllərinə sağlıq olsun. Həmişə belə gözəl süfrələrdə. Amin. Sağ ol. Nuş olsun, hamınıza nuş olsun. Sağ olun. Gətirdiniz gözü. Oo, vurma. Oo.
Sağsın qaqa. Sabahın doldu mu? Aferin. Qoç əldə yığmısan. Lazım da getirək köməkliyi. Gəl. Gətir bir. Ekələrin mürəbbəndir, bəz balacaları kompotun.
Geri mən çəkdim o çək. Çok az olmaz. Mürəbbəmiz bişir. Da kan.
Thank you.
Hadi. Yemek nasıl olabilir?